Başnazir Əli Əsədovun rəhbərliyi etdiyi nümayəndə heyəti Rusiyaya rəsmi səfəri çərçivəsində Moskvanın Xalq Təsərrüfatı Nailiyyətləri sərgisindəki Azərbaycan pavilyonunda olub. Başnazir Azərbaycan pavilyonunda əsaslı bərpa və təmirdən sonra yaradılmış şəraitlə tanış olub. Pavilyonun direktoru Səadət Qadırova Xalq Təsərrüfatı Nailiyyətləri sərgisinin tarixi barədə məlumat verib. Bildirilib ki, pavilyon 2019-cu ilin noyabrında yenidən açılıb. Pavilyonun açılış mərasimində Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva və Rusiya Federasiyası Federal Məclisinin Federasiya Şurasının sədri Valentina Matvienko iştirak ediblər. Başnazir Əli Əsədov Azərbaycan pavilyonunun xalqımızın qədim tarixini, mədəniyyətini, ənənələrini əks etdirən eksponatlarla zəngin zallarına baxış keçirib. Qeyd edək ki, Heydər Əliyev Fondunun dəstəyi ilə bərpa edilmiş Azərbaycan pavilyonu 1939-cu ildə tikilib. Milli pavilyonumuzda bərpa işləri onun binasının tarixi görünüşü, memarlıq və etnik özünə məxsusluğu saxlanılmaqla həyata keçirilib.